Salam əziz izləyicilər. Bugünkü dərsimiz 6-cı sinif Azərbaycan dili dərsliyində olan Derviş və iki qarda nəcib mətni və bu mətinlə bağlı olan qrammatik, tapşırıqların, dil qaydaları ilə bağlı olan tapşırıqların izahıdır. Dil qaydaları ilə bağlı olan tapşırıqlarımız səhifə 138-dən başlayır və çalışma 5, 6, 7-ci tapşırıqları əhatə edir. Tapşırıq 5-də deyir ki, mətndə göy rənglə verilmiş sözlərə sual verin. Onlar cümlədə hansı nitq hissəsi ilə bağlıdır və hansı qrammatik məna daşıyır? Mətndə göyrənlə verilmiş sözlərə diqqət yetirək. Birinci sözümüz bir qədər. Bu sözlərə eşidən qərib bir qədər fikirləşib geri dönür. Bir qədər nə qədər sualın cavabıdır və bir qədər hərəkətlə bağlı olan nitq hissəsidir hərəkətin miqdarını bildirir. Geri dönür. Haraya, geri. Burada ə, yenə hərəkətlə bağlı olan, felə bağlı olan, hərəkətin hara, yəni yerini bildirən nitq hissəsidir. Daha sonra digər mətndə verilib sözlər. Asta-asta aşağı enirdilər. Asta-asta burada necə, nə tərzdə sualına cavab verir. Aşağı isə haraya enirdilər felindən aiddir. Haraya hərəkətin yerini bildirir. Daha sonra Növbəti göy rəngdə verilmiş. Söz deyir bir-birini itirməsinlər deyə əl-ələ tutmuşdular. Qar dənəyinin biri şən-şən deyirdi. Şən-şən deyirdi, necə deyirdi? Necə sualın cavab verir və özündən sonra fel gəlir, feili izah edir. Yəni fel hərəkətin necəliyini bildirir. Növbəti sual: Biz uçmuruq, sadəcə olaraq düşürük deyə o biri dənəciy qəmli-qəmli cavab verirdi qəmli qəmli necə? Cavab verirdi də, fel, yəni hərəkətdir. Hərəkətin necəliyini bildirir. Tezliklə biz yerə enəcəyik və ağabax yumşaq yorğana çevriləcəyik. Nə vaxt çevriləcəyik? Tezliklə. Yenə hərəkətin nə zaman baş verdiyini bildirir. Biz əbədi yaşayacağıq. Necə yaşayacağıq? Əbədi yaşayacağıq. Yenə hərəkətin necəliyini bildirir. Yəni bu sözdə hərəkətlə bağlı olur, fel ilə bağlı olur və hərəkətin necə baş verdiyini bildirir. Digər tapşırığımız 6-cı tapşırıqdır. Aşağıdakı sözlərə fel artırmaqla söz birləşmələri düzəldin. Məsələn, burada nümunə verib cəsarətlə vuruşmaq. E, Burdakı hər bir sözə fel artırmaqla birləşmə yaratmalıyıq. Axşam oxumaq, cəsarətlə vuruşmaq, yanaşı getmək, indi danışmaq, hiləgərcəsinə hərəkət etmək, qəsdən vuruşmaq, həmişə görmək, qəflətən bilmək, gec danışmaq, yavaş-yavaş başlamaq, dalbadal düzülmək. Daha sonra deyir ki, verilmiş sözlərdən digər nitq hissələrinə aid ola bilənləri seçin və nümunələrdə işlədin. Məsələn, deyək ki, burada həmişə sözü, bayaqlar dedi ki, həmişə fel ilə işlədəndə, məsələn, həmişə danışmaq, həmişə gülmək felinədir. Həm də burada nümunə verib ki, dağların başı həmişə qarlıdır. Qarlıdır necədir? Yəni həmişə zərfi e, sonra feldən başqa nitq hissəsinə də aid ola bilər. Burada məsələn, axşam sözünü götürə bilərik. Deyir ki, axşam hava e, isti olur isti olur, yəni burada artıq hərəkətlə deyil, digər nitq hissələrinə bağlıdır. İndi sözünə deyə bilərik ki, indi çox gecdir. Burada da artıq hərəkətdən əlavə başqa nitq hissəsinə də aid ola bilən sözdür. Axşam, indi və həmişə sözləri. 7-ci tapşırıqda deyir, aşağıdakı cümlələrdə zərfləri tapın və hansı nitq hissələrinə aid olduğunu deyin. Respublikamız bir çox sahələrdə indi irəldədir. İndi nə vaxt, nə vaxt sual cavab verir? İrəlidədir, haradadır? Biri nə vaxt zaman, hərəkətin zamanını bildirir, biri isə yerini bildirir. Burada zaman zərfi yer zərfininə aiddir. 2. Çoxdan görə bilmədim, dostlar, yenə mənimlədir. Çoxdan nə vaxtdan? Çoxdan e, yenə mənimlədir, yenə. E, bunların hər ikisi hərəkətin zamanını bildirir. Dostumun çəpəki baxışı xoşuma gəlmədi. Çəpəki necə? Burada artıq baxış isim sözünə aid olmuşdur. Şəhədlərimizin əziz xatirəsi daima qəlbimizdədir. Daima. Daima sözü burada hərəkətin zamanını bildirir və e, qəlbimizdədir. İsimə aiddir. İdman yarışlarında məktəbimiz həmişə birinciyidir. Həmişə nə vaxt? Həmişə Birincidir də burada saydır və zaman bildirərək saya aid olmuşdur. Yenə öz sürüsünü nizamla düzüb, necə düzüb? Nizamla düzüb, baş alıb gedirsən, hayana gedirsən? Yenə nə vaxt e, zaman və hərəkətin necəliyini, yəni tərzini bildirir. E, burada hər ikisi zərf kimi götürə bilərik. Azərbaycanın şimal rayonlarında indi soyuqdur. Nə vaxt indi, soyuq isə sifətdir. E, zaman zərfi sifətə aid olmuşdur, yəni hərəkətin zamanını bildirir və sifətə aiddir. Bizim dağlar həmişə gözəldir. Nə vaxt həmişə, gözəl isə sifətdir. Zərf sifətə aiddir. Qərar vermək üçün hələ tezdir hələ nə vaxt, tez nə vaxt. Yəni burada artıq zərf, zərfə aid olaraq verilmişdir. Əskərlərimiz düşmənin mövqelərini bir-bir ələ keçirdilər. Necə? Bir-bir və felə aid olmuşdur, necəliyini bildirir. Birdən göyünüzü tutuldu və yağış yağmağa başladı. Necə tutuldu? Birdən. Yəni birdəmirə tutuldu və yağış yağmağa başladı. Burada da artıq hərəkətin necəliyini bildirir. Necə tutuldu? Birdən birə tutuldu. Yenə də tapşırıqlarla bağlı hər hansı bir sualınız olarsa, videonun altından qeyd eləyə bilərsiz.